Dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada kupçalı 60 kvadrat ev görünən bütün əşyaları ilə birlikdə 41500 manata. Bəli, 41500 manat bu evin nağd qiymətidir, dəyərli dostlar. Qeyd edim ki, evin əlavə yanında tikilisi də var, təmirsizdir, obyektə yararlıdır. Gördüyümüz, baxın, bu hissə əsas giriş qapısıdır. Əsas qapı burada evin həyətidir. Hal-hazırda ev kimi, dəhliz kimi istifadə olunur. Təmirdən sonra ev sahibi bu qaydada düzəldib. Gördüyümüz bu qapı isə həyətdən evə daxil olmaq üçün əsas giriş qapısıdır. Bu evi 3 otağa da çevirmək mümkündür. Dəhliz sahəsinə mətbəxi əlavə edib, gördüyümüz, baxın, bu mətbəx sahəsində uşaq otağı kimi istifadə etmək mümkündür. Dəyərli dostlar, Xırdalan şəhərində yerləşir. 119 sayılı avtobus dayanacağına 250-300 metr məsafədir. 20 Yanvar Əcəm metrosuna işləyən avtobus dayanacağı yaxınlıqdadır. Qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Qiymət 41500 manat. Xırdalan şəhər Gülnar Şadlıq Sarayına yaxın bir məsafədə yerləşir. Burada yataq otağı. Ev bundan ibarətdir. Qiymət 41500 manat. Kupçalı, 2 otaqlı Xırdalanda. Sağ olun, salamat qalın.